28 yanvar 2021-ci il tarixində 46 yaşlı kişi xəstə sinədə göynəmə və təngi nəfəslik şikayətləri ilə Bonadea xəstəxanasına müraciət etmişdi. Xəstənin 2 il əvvəl infarkta səbəb olan ürəyin sağ tac damarı tam tıxalı idi, hansı ki bu vəziyyət xroniki total okluziya olaraq bilinir. Ənənəvi üsullarla açılması mümkün olmayan damarın yeganə müalicə metodu açıq ürək əməliyyatı kimi görünürdü. Ancaq buna ehtiyacı olmadan retro Grad anjioplastika metodu ilə həmin damarda tam açıqlıq əldə olundu. Bildiyimiz üsullardan fərqli olaraq ürəyin sol damarından girib yan şaxələrdən sağ damara keçərək tıxanıqlıq aradan qaldırıldı. Professor Alfredo Galassi tərəfindən icra olunan bu metod Azərbaycanda hətta Cənubi Qafqazda ilk dəfə tətbiq olunurdu. Retroqrad anjioplastika üsulu ilə tıxalı ürək damarlarının açılması Avropada da ilk dəfə 2005-ci ildə Professor Alfredo Galassi tərəfindən İtaliyanın Catania Universitetində həyata keçirilmişdi. Bugün möhtəşəm gündür. İlk dəfədir ki, ürək damarının xroniki tam tıxanmasından əziyyət çəkən xəstəni müalicə etmişik. Bu, bütün dünyada kardiyologlar üçün çox çətin və ciddi bir işdir. Əməliyyatı retroqrad metodla həyata keçirdik. Bu, Azərbaycanda, Bakıda ilk belə əməliyyatdır. Layihədə iştirak etməkdən çox məmnunam. Bu cür proseduru icra etmək üçün xəstəxanada müəyyən uyğun şərait, avadanlıq, ekspert qrupu, yaxşı komanda, anesteziyologlar, kardiyologlar, cərrahlara ehtiyac var. Çünki bu prosedur çox mürəkkəbdir. Proses zamanı cərraha da ehtiyac ola bilər. Mürəkkəb bir komanda olaraq çalışdıq. Şadam ki, uzun illərdən sonra layihəmiz uğurlu oldu. Layihənin tərkib hissəsi olduğuma görə çox şadam. Əlbəttə, bu bir ilkidir. Lakin gələcəkdə də bu cür əməliyyatları icra edəcəyik. Nə etdiyimizi sizə göstərmək istəyirəm. Bu, sağ tac damarının xroniki tam tıxanmasından əziyyət çəkən xəstənin ürəyidir. Ürəkdə sağ tac damarını çətinliyi ilə görmək olur. Çünki o tamamilə tıxanıb. Gördüyünüz kimi, bu yan damarlardan keçməklə ürəyi dolanan naqildir. Biz əməliyyat nəticəsində ürəyə stent qoymağa nail olduq. Təsəvvür edin, əməliyyat 2 saat çəkdi. Lakin əməliyyatın sonunda yekun nəticəyə baxdıqda arteriya möhtəşəm görünür. Əvvəlki təsvirdə isə bunu görmək olmurdu. Xəstənin sinəsində ağrı var idi. Onda angina, təngi nəfəslik simptomları müşahidə edilirdi. Səbəb isə xəstəni ilk dəfə infarkt vurduğu zamanı onun ürəyindəki bu arteriyanın artıq 2 il xroniki olaraq tıxanması olub. Lakin ürək damarı, mədəcik hələ də həyati funksiyasını itirməmişdi. Məhz buna görə onun sinəsində ağrılar yaranmış və təngi nəfəslikdən əziyyət çəkirdi. Ona görə də bu ürək xəstəliyini aradan qaldırmalı idik. Möhtəşəm komanda, tibb bacı qardaşları, texniki işçilər, həkimlər, anesteziyologlar və cərrahlarla birlikdə bunu etdik. İndi biz əminik ki, daha mürəkkəb prosedurları həyata keçirə bilərik. Əlbəttə, bu ilk belə əməliyyat idi. Lakin əminəm ki, xəstəxana, şərait, tac damar xəstəliklərindən əziyyət çəkən xəstələri qəbul etməyə hazırdır. To accept almost difficult part of the almost difficult patients for coronary artery disease. Qeyd edək ki, əməliyyatı uğurla həyata keçən 48 yaşlı pasientin vəziyyəti normaldır.